Və biz tam əminliklə deyə bilərik ki, döyüş meydanlarında qazanılan qələbə Azərbaycana diplomatik müstəvidə üstünlüklər qazandırmaqdadır. Özü də milli maraqlardan çıxış edilərək göstərilən qətiyyət Ermənistanı daim müdafiə edən dairələrin də planlarını pozur. Ermənistanın Azərbaycanın ərazi bütövlüyünü tanıması, sərhədlərin müəyyənləşdirilməsi istiqamətində irəliləyişlər, xüsusilə də Qarabağın Azərbaycanın daxili məsələsi olduğunu bütün dünyaya qəbul etdirmək böyük nailiyyət hesab edilir. Bu məsələyə xarici müdaxilələrin yol verilməz olduğunu başa salmaq kimi məqamlar ciddi əhəmiyyətə malikdir. Şübhəsiz nəticələr Azərbaycan dövlətinin unikal uğurudur. İlk öncə bizim sözümüzlə imzamız Cənab Prezidentin qeyd etdiyi kimi hər zaman eynidir. Azərbaycan heç bir halda ikili standart və ya ikili siyasət yürütməyib. Yəni biz normal münasibətləri istəmişik bütün qonşularla və hər zamanda dialog siyasət aparmışıq. Yəni biz məsələn Azərbaycan olaraq müsəlman dövlət olmağımıza baxmayaraq eyni zamanda çox sıx və çox yaxın əlaqələrə sahibi. Bu da təbii ki, Azərbaycanı digər dövlətlərdən səciyyələndirən, fərqləndirən xüsus amillərdən biridir. Digər bir önəmli məqama toxunmaq istəyirəm. Bilirsiniz, bugün dünyada bir enerji böhranı var və Azərbaycan çox önəmli, çox mühüm enerji layihələrinə imza atıb ki, bu layihələrin adını saymaq olar TANAP var burada. Ən önəmlilərdən və s. bu TANAP-ın çox önəmi var. Həm Türkiyənin qazla təhcir etmək üçün, əmin zamanda Azərbaycan qazının və yaxud da ümumilikdə Xəzər hövzəsindən olan karbohidratın yəni Avropa bazarlarına çıxartılması üçün o Avropa bazarları ki, bugün Ukrayna və Rusiya arasında yaşanan savaşın fonunda çox ciddi enerji böhranı ilə üz-üzədirlər. Təbii ki, bütün bunlar Azərbaycanı fərqləndirir və Azərbaycana artan marağı, artan diqqəti göz önünə gətirir. Azərbaycanın əsas hədəfi Ermənistanı sülhə məcbur etməklə Cənubi Qafqazda yeni inkişaf mərhələsini başlatmaqdır. Məqsəd, bölgədə sülh və sabitliyi bərqərar etməklə iqtisadi inkişafı təkan vermək, enerji və nəqliyyat kommunikasiya imkanlarının şaxələndirilməsinə nail olmaqdır. Ötən iki il ərzində qeyri-konstruktivlik nümayiş etdirən Ermənistanın hərbi siyasi rəhbərliyi isə bu reallıqları qəbul etmək məcburiyyətindədir. Heç şübhəsiz Ermənistan sülhə məcbur etmək mümkündür və Azərbaycan bunu qətiyyətli bir şəkildə edir. Və bu da bizim təbii ki, milli maraqlarımızın bir hissəsidir. Biz bunu ilk öncə 44 günlük müharibə zamanı etmişdik. Yəni, Azərbaycan ordusu, xalq ordu, prezident birliyi öz sözünü dedi. Təbii ki, bu hələ məncə, bu mənim şəxsi fikrimdir. Son deyil, əgər Ermənistan destruktiv mövqe sərgiləsə ki, biz bunu son olaraq sərhəddə baş verən çaxnaşmada gördük. Daha doğrusu gərgin bir vəziyyət idi, hamıya bəllidir. Orada Ermənistan təxribatı var idi və Azərbaycan ordusu bu təxribata çox sərt bir şəkildə cavab verdi. Və ermənilər bir daha anladılar ki, Ermənistan ordusu, Ermənistan hökuməti, Azərbaycan heç bir halda hər hansı bir güzəştə və yaxud da ki, hər hansı bir təxribat qarşısında aciz qalan bir dövlət deyil. Ermənistan şübhəsiz sülhə məcbur ediləcək. Çünki Ermənistanın sülhdən başqa bir yolu yoxdur. Yəni, baxın, bugün 3 milyona yaxın əhalisi olan, lap olsun 4 milyon əhalisi olan bəzilərdə 4-dür, 3-dür. Bu, önəmli deyil. Yəni, çox acınacaqlı iqtisadi vəziyyət altında yaşayırlar. Ermənistan bugün dünyaya yalnız və yalnız, yəni, nə verə bilər? Miqrant ordusu göndərə bilər. Azərbaycan isə bugün daha öncə də qeyd etdiyim kimi çox önəmli enerji layihələri ilə gündəmə gəlir və bu hər zaman belə olub. Azərbaycanın enerji təhlükəsizliyinə verdiyi əvəzsiz töhfələr, bütün sahələrdə etibarlı tərəfdaş olması dünyada nüfuzunu daha da möhkəmləndirir. Bunu həm Balqaristanda, həm də Çexiyada keçirilən görüşlər bir daha təsdiqləyir. Bu isə Azərbaycan dövlətinin qarşıya qoyduğu hədəflərə inamla irəliləməsi üçün yaşıl işıq yandırır. Fərid Mehdizadə bugün üçün.